İnsanlar mənim haqqımda nə düşünəcək bu barədə isə davamlı şəkildə düşünən insanlar yəqin ki ətrafınızda görmüsünüz. Hətta bu biz özümüz də ola bilirik ki, bəzən bizim özümüzün potensialını üzə çıxartmaq üçün, hansısa fikrimizi deməmiz üçün və ya hansısa bir hərəkətə etməyimiz üçün müəyyən məhdudiyyətləri olmasıdır. Təbii ki, ictimai qınaq hər bir kəsdə olmalıdır. İnsanın subordinalları qoruyur, olduğu mühitə uyğun olaraq adaptasiya olmağa çalışır, amma bunlar bəzən dozasını aşanda, normasını aşanda bizim bütün hisslərimizi, özümüzü şəxsiyyət olaraq aktuallaşdırmamızı, cəmiyyətdə özümüzə yer tapmamıza mənfi təsir göstərir. Nəinki bu uşaqlarda, həm də bərabərdə böyüklərdə də çox təsadüf olunan hallardan biridir. Yaxşı, bəs bunlar hansı insanlarda daha çox olur? Uşaq vaxtda çox müqayisə olunmuşsunuzsa, ana atanızın birində həyəcan təşvişli insan, nevroz insan varsa, bu insanların yetişdirdiyi övladlarında da bu hallar özünü göstərir. Təşvişli bir ana hər şeydə neqativliyi axtardır. Üçün, övladında da bu negatif hərəkətləri formalaşdırmağa başlayır. Bunu etsən bu şəkildə insanlar danışacaq. Daim müqayisə olunur. Müqayisə olunma duyğusu uşaqlarda həyəcan ananın yaratdığı, atanın yaratdığı həyəcan təşviş zamanla uşaqda təqlid fonunda özünü göstərməyə başlayır. Və onda da bu həyəcan yaranır. İnsanlardan tez inciyə bilir, insanlara qarşı güvənsizlik duyğusu yaşaya bilir və bərabərində onun haqqında fikirlərin, heç tanımadığı bir insanın belə onun haqqında fikrini onun üçün çox böyük bir qlobal bir məsələyə çevrilməyə başlayır. İkinci olaraqsa vurğuladığım kimi həyəcan təşvişdən sonra ikinci vurğuladığım müqayisə olunan uşaqlar. Davamlı müqayisə olunur. Bacın səndən daha yaxşıdır. Bacın dəstərini bax 5 aldı, sən daha zəifsən. Qardaşın daha güclüdür, sən isə yox. Bu şəkildə müqayisə ya bu şeiri qardaşın daha tez öyrənmişdir, sənin yaşını sən yox. Daim müqayisə olunma duyğusu uşağın davamlı keçdikdə ilk yarandığı evdəki model, müqayisə modeli olduğu üçün hər zaman özünü müqayisə eləməyə başlayır və müqayisə etdikcə daha mükəmməlini, mənim daha daxilən bir özgüvən zəifləməyə başlayır və mən daha zəifəm, daha bacarıqsızam, məndən daha yaxşısı var deyən özünü çox aşağı qiymətləndirir. Yəni, çox bacardığı bir iş belə olsa, bundan daha yaxşı ola biləcəyini düşünüb, bunu heç vaxt insanlara göstərə bilmir, özünü ifadə eləyə bilmir, ifadə elə bilmədiyinə görə də etdiyi heç vaxt qiymətini tapmır. Buna görə də insanların nə düşünəcəyini boş verin deyə bilmərəm. Təbii ki, biz cəmiyyətdə yaşayırıq, insanlıq və insanlar bir-birini ictimai qınaq təbii ki, mütləq ki, olmalıdır və biz mühitimizə uyğun, bayaq dediyim kimi, adaptasiya olmalıyıq. Amma özümüzdən, öz şəxsiyyətimizdən pay vermədən, öz şəxsiyyətimizdəki müəyyən dəyişikliklərə istədiyimizlə ortaq məxrəc taparaq yaşamağı öyrənməliyik. Yəni, biz tamamilə öz şəxsiyyətimizdən, öz arzularımızı tamamilə dayandırıb, tamamilə söndürüb insanlara görə yaşayacaqsa, təbii ki, bunun sonu hüsran. Bunun sonu gərginliyi, aqressiya, güvənsizliyi, depressiyadır. Çünki biz öz arzularımızı bastıra bilərik, aşağı indirə bilərik, amma arzularımız davamlı bir iynə kimi bizi altdan vurmağa, altdan bizi iynələməyə başlayacaqdır ki, sən onları etməlisən. Ona görə də arzularımızı sadəcə yan yörəsini yontaraq, yan yörəsini sadəcə bir az montaj edərək, cəmiyyətə uyğunlaşdıraraq, ortaq məxrəc taparaq istədiklərimizi həyata keçirməyimizə mane olmamalıdır və ətrafınızda həmişə sizi dəstəkləyən, yanınızda olan dostlarınızı unutmayın, onlara dəyər verin və bu insanları, sizi sevən insanları, sizin xoş gününüzü, xoşbəxt ola biləcək insanları əhatənizdə daha çox tutun.